gözüne heyran olum. Sen benim derdime derman san ana. Ağaran saçlarına kurban olum. Sen bana canlan aziz can san ana. Senin onur yüzüne heyran olum. Sen benim derdime derman san ana. Uşağın olur günü bərbat. Sensiz olmaz hayatın marağı ana. Çok dözmüşsən uşaqken nazıma. Ana qurban olsun deyib kızıma. Geceler həsrət olub yuxuya gözün. Mənə çok çekmişsən əziyyət sən özün. Ağaran saçlarına qurban olum. Sən mənə candan əziz can sanana. Senin onur yüzüne heyran olum. Sen benim derdime derman san ana. Ağaran saçlarına kurban olum. Sen bana canlan aziz can san ana. Senin onur yüzüne heyran olum. Sen benim derdime derman san ana. Əziyyətdən tər ola-ola tellərin. Sən mənim həm anam olsan, həm atam. Çalışmasan arzularıma çatam. Almışsan hər şeyini ən gözəlin. Əziyyətdən tər ola-ola tellərin. Ağaran saçlarına qurban olum. Sən mənə candan əziz can sanana. Senin onur yüzüne heyran olum. Sen benim derdime derman san ana. Ağaran saçlarına kurban olum. Sen bana candan aziz can san ana. Senin onur yüzüne heyran olum. Sen benim derdime derman san ana. Sevinç Süleymanzade. Sevinç, sağ ol. Sevinç, bu mahnı çətin bir mahnıdır. Nəyə görə çətindir? Cümlə uzundur. Cümlə uzun olanda çox vaxtı oxuyanlar görürsən ki, axırıncı hərf səslənmir, ya nəsə kəsir olur belə. Çox gözəl tələffüz eləmişsən. Çətin də ritmi var. Elə bu ritmdə sən bunu oxumuşsun. Cavanşı müəllim, quzu kəsərəm sizə. Bugün Sevinç xanımın anası, adı nədir? Pərvan xanımı bugün doğum günüdür. Allah can sağlığı versin, 100 yaşın. O sözlərdə bəyəxt... Sevinç anasının o həyatını oxudu. Hə, bəli. Bəli, Sevinç anası, nənəsi, Allah can sağlığı versin. Yəni həm atamsan dedi, həm anamsan. Həm atamsan. Hər, məsələn, ata da, atalar da var, yaxşı atalar da var. Hüseyin atası var, görsən, gətir, Aqsudan aparır. O xanım da çox, mən doğrudan sizi təbrik edirəm, yaxşı anadır. Bütün ömrün sizə, sənə sərf eləyib anan. Allah ona can sağlığı versin. Qaldı gözəl qızımız. Allah səni qorusun. Mama, Allah can sağlığı versin. Mama sənin gözəl günlərini, uğurlarını görsün. Mən ilk öncə, mən başda sizə olmaqla dəyərli müsifəmi salamlayıram. Xoşovqat ansamblını salamlayıram. Ekran qarşısında yerləşən tamaşaçılar salamlayıram.
Bu mahnının musiqisi Tural Sədalının, sözləri Vasif Teymurzadənindir. Hər ikisinə də öz təşəkkürümü bildirəm. Minnətdarım. Simra qardaşım da öz təşəkkürümü bildirəm. Nə qədər aldı? Çəkdən bir çək, çək. Aysa, nə qədər, hə? Abala, mən deyim ki, təmanna söylədirəm, uşaqlar yox, pul alıb öyrədirəm. Niyə? Çünki mən məktəbin arendası var, orada bir yer götürdüyüm yerin arendası var. Mənim dolanışacağım bugünkü gündə o tələbələrləndir. Onları öyrədirəm, o zəhmətimin haqqını alıram. İndi o mahnı bəstələyir, ondan sonra orada pul olmasa kim... Amma yaxşıdır, uğurlar. Uğurlar, qızım, uğurlar. Mamanı da bir daha təbrik edir. Sən də sağ ol ki, verdiyin məbləği açıqlamadın. Açıqlamadın, halal olsun. Çox sağ ol. Uğurlar, qızım.